Azərbaycan ordusunun ateş zərbələri nəticəsində Ermənistan silahlı qüvvələrinin işğalı altında olan Xocavənd rayonu ərazisində yerləşdirilən 3-cü Martuni motoatıcı alayı darmadağın edilib. Bu barədə açıqlamanın Müdafiə Nazirliyi Mətbuat Xidmətinin rəisi Polkovnik Vaqif dərgahlı verib. Nəticədə canlı qüvvə və hərbi texnika sıradan çıxıb. Böyük itkilərə məruz qalan düşmən alayı tam dağıdılıb. Düşmən ordusunun komandanlığı hər kəsə müraciət edərək ölən və yaralıların təxliyə edilməsi üçün nəqliyyat vasitələri ilə kömək etməsini istəyib.